Salam hörmətli izləyicilər, mən Orxan Fərhadsoy. Bu günləri çoxuzlar onların səthi və həzmi bölməsinin, prizmanın və piramidanın həzmi, kəsik piramidanın həzmi hissəsindən sual 27 və 28-in həllinə baxacaq. Səhifə 229. Başlayaq sualımızın həllinə. Deyir, oturacağı tərəfi A və yan dili B-yə bərabər olan düzgün dördbucaqlı piramida var. Bir dənə düzgün dördbucaqlı piramida seçək. Yəni düzgün dördbucaqlı piramida çəkdik. Yəni bu hissələri düzgün o demək ki, yəni məsələn 6 kvadratdır. Oturacağı kvadratdır. Yəni 4 tərəfi də bir-birinə bərabərdir deməkdir. Düzgün odur. Düzgün piramidanın oturacağı A-ya, yan dili isə B-yə bərabərdir. Düzgün dördbucaqlı piramidanın həzmini tapın. Birinci biz qıraqdan yazaq ki, V bərabər dördbucaqlı piramidanın həzmi üstə 1. S oturacaq, bura H. Buradan görünür ki, S oturacaq elə kvadratdır. Tərəfləri A-dırsa, elə A kvadratı yazıb gedəcək. H yoxdur. H-ı necə tapaq? H-ı deməli, bu formada tapacaq. Yan tillə işləyirəmsə, təpədən indirilən hündürlük bu kvadratın xaricinə səkilən çevrənin mərkəzinə düşür. Birləşdirsəm. Təpədən bir dənə əgər belə hündürlüyə indirirəmsə, həmən kvadratın xaricinə çəkilən çevrənin mərkəzinə düşür və o hündürlüyə biz böyük H deyək. Biz nə bilirik? Biz bilirik ki, kvadratın bu hissəsi A, bu hissəsi A-dırsa, bu uzunluq var ya, bu çəkdim, uzunluq olacaq A kök 2. Ümumi A kök 2, qayda var ya, A kök 2. Düz biz açıbsaq da, düzdürmü? Bir şey səriyərsə ki, A kök 2. Düzdür. Bizdə də bu buranın ümumi uzunluğu A kök 2-dir. Deməli, biz yarısını istəyiriksə, olacaq nə? A kök 2 bölək 2. Burada nə olacaq? Burada bir dənə səliqə səhman yaradaq. Neyə gözləyək, tələsməyək. Bunu silirəm, bu şey lazım deyil. Əsas odur, bildik ki, piramidadan söhbət gedir. Bunu siləndən sonra burada yaşaq yaza bilərik. Tələsmədən yavaş-yavaş, xırda-xırda suallarımızı həll edirik. Baxın, əlimə diqqətlə fikir verin. Burada bir dənə düzbucaqlı üçbucaq yarandı. Baxın, bu düzbucaqlı üçbucağın bir tərəfi bu. Bura isə A kök 2 bölü 2 olur. Olur. A kök 2 bölü 2. Yarıya bölü. Bəq, ümumi uzunluq. Buradan bura uzunluq A kök 2 deyə. Yarısı nə olacaq? A kök 2 bölü 2 və A kök 2 bölü 2 şəklində olacaq. Düzdürmü? Qəşək. İndi mən bu qaydadan istifadə edirik. Birinci, nə eləyə bilərəm? H-ı tapsam, Pifaqor dayan teoremində H-ın kvadratı bərabərdir. B kvadratından çıxacam. A kök 2 bölü 2-nin opşinəyini, kvadratını. Burada da H kvadratı bərabərdir. B kvadratı çıxaq. Bu nə eləyir? A kvadratı 2. A kvadratı bölü 2-nin kvadratı 4. Xıçar elədik. H kvadrat bərabər edəcək B kvadrat çıxaq. A kvadrat bölək 2. H-ı da tapsaq, kökün altında B kvadrat çıxaq. A kvadrat bölək 2 şəklində misalımızı yazmış olarıq. Düzdür mü? İkinci addımda biz nə bilirik? Biz bilirik ki, bizim hündürlük var. Piramidanın həzmi V bərabərdir. 3-də 1. S oturacağın sahəsi, S oturacaq, burax H. 3-də 1. S oturacaq bizdə kvadrat olduğuna görə olacaq. H kvadrat. Burax hündürlüyün də yerinə bunu yazıram. B kvadrat. Çıxaq. A kvadrat bölək 2. Düzüm. O da bərabərdir. Buradan mən gətirib kəsirin sürət və məxrəzini 2-yə vururam. 2-yə vuranda eləyir. 6-da. A kvadrat. Həmən 2-ni də kökün altına sallam. Kökün altına salanda həmən 2-ni. Olacaq belə. 2 olur 4 axı, kökə daxil onu 4 olur. 4 vuraq B kvadrat, çıxaq A kvadrat bölək 2. Bərabərdir, göstərləşdirsək, eləyəcək 6-da A kvadrat, kökün altına 4 vuraqsam 4 B kvadrat, çıxaq 4-dən 2 A-nın nəyi? Kvadrat. Yəni cavabımız bu
bu şəkildə akvat bölüyə 6 vurak 4 bir kvat saçı akvatlar, yəni zaafdır bəndi. Şukamızı dəyişik. Növbət sual. Oturacağı A yan tili B-yə bərabərlən düzgün 3 bucaqlı piramidanın həzmi. Bu dəfə düzgün 3 bucaqlı piramida seçəcəyik. Formada. Buradan. Düzgün 3 bucaqlı o demək ki, yəni oturacaq bir dənə bərabər tərəfli 3 bucaq əmələ gəlir. Düzdür mü? Oturacaqları tərəfi A yazdım. Yan tilinə B dedik. Düzgün üst bucaqlı piramidanın həzmini hesablayın. Həzmini tapmaq üçün yenə eyni qaydada nə edirik? Hündürlük lazımdır bizə. Düzdür mü? Hündürlük çəkirəm. Bu çəkilən hündürlük dedik ki, bərabər tərəfli üst bucağın xaricinə çəkilən çevrənin mərkəzinə düşür. Yəni bu hissədə düzü tillə üst-üstə tutsaydım mən. Əsas odur mənanı dərk eləyir ki, yəni til bu yandan da gedə bilər də. Yəni düz burada bir dənə düz bucaq şubzaq yaranır. Həmən düz bucaq şubzağın özür istəyirəm. Hə. Həmən hündürlük bərabər tərəfli şubzağın, yəni bərabər tərəfli şubzağın xaricinə çəkilən çevrənin mərkəzinə düşür. İndi burada bir dənə özümüzə yer düzəldək qəşəcə. Yəni bunu silək ki, burada qarma qarşılıq olmasın. Sonra sualımıza başlayaq. Bunu sildik əla. Bu formada hər şey qanun olsun. Qaytaraq uşaqımızı. Baxın, bu hissədə bir dənə bərabər tərəfinin əmələ gəldi. Üzr istəyirəm, bir dənə nə əmələ gəldi? Düz bucaqlı şubzağa əmələ gəldi. Yaxşı, ma bura lazımdır, bu radius lazımdır. Bərabər tərəfli üç bucağın xaricinə çəkilən çevrənin radiusunu tapmaq üçün düstur. R bərabərdir A böl kök 3-dür. Yəni, mən bu hissiyə A böl kök 3 yaza bilərim. Burada H desəm, birinci addımda yenə bəyəxçi şəkildə. Qıraqda yazım. Birinci addımda H-ın kvadı bərabərdir B kvadından. Çıxacağım nə? A böl kök 3-ün nəyini? Kvadratını. Bu deyiləcək H bərabər kökün altına salsaq. B kvad çıxaq. A kvadı bölək 3-ün. Bunu da bağlasam. A kvad bölək 3 qutarlı getdi. İkinci addımda piramidanın həzmi V bərabərdir 3-də 1. S oturacaq. Oturacaq. Vura H-dır. O deyilir 3-də 1. Oturacağı. Oturacaq bizdə bərabər tərəflidir. Bərabər tərəfli üç bucağın oturacağın sahə düsturu. Bax, buradan da yaza bilərik ki, S oturacaq bərabər tərəfli olduğuna görə belə olur. A kvad kök 3 bölək 4. Bura yazıram A kvadı kök 3 bölək 4. Bura H-ın da yerinə kökün altında B kvad çıxaq. A kvad bölək 3 yazaq. Sonra görək burada başımıza nə iş gəlir? Üçlər yoxdur. Yəqin ki, biz içəri 3 salmaq üçün kəsrin sürət və məxrəzini özümüzdən gəlin 3-ə vuraq. Düzdür mü? 3-ə vurandan sonra gövsəkləşdirsək. Düzdür mü yazım? Yoxsa gərək yoxdur mu? Gövsə vursam. 3-ə vursam. 3 dəfə 4-ün 12 piramidanı. Kök-3-ə vuraq bəlkə. Bir dəqiqə fikirləşim. Düz getmişəm hər şeyi. Həll eləyək görək başımıza nə iş gəlir. Deməli, hündürlüyü tapdım, oturacağı tapdım. 3-də 1 vursaq eləyəcək belə 3A kvadı. 3 səhər daxil olsun. Hələ yazaq tələsməyə olsun belə. A kvadrat kök 3 bölək
Kütüphane 13'ün de çövrandı. 36'da çöçün altında 3 sayı daxilinde 53 B kvadı çıxaq A'nın kvadratı. Düzdür mü? Kəsrin sürət ve məxrəzini ne deyə bilərik biz? Kökü çövra bilərik. Kökü çövursa geləcək A kvadı 3 bölək. 36 3 çıxıca gedəcək. Videonu saxlayayım. Video uzanır yalanla. Görün mən nəyə düz getmən. Bir dəfə yoxlayayım. Deyə səbir olun. Devam edelim. Mən burada vurup şişirtmişim. Burada köküş var da gül kimi. Düz getmişik. Her şey qanundur. Prosu cavaba uyğun tapmalıyıq. Mən buradan deməli yaxşı siləyim onu. Prosu cavaba uyğunlaşdırmaq lazımdır. Həllimiz düzdür. Cavaba uyğunlaşdırmasında ruşkanı düzəldirəm. Yazıram kökün altında. B kvadrat çıxa, A kvadrat bölək 3. Yəni 3 saatdir yalandan şişirdirəm misal. Bu köküş var ya. Köhlər eynidir. Yazıram A kvadrat vuraq. Elə bir öylər eynidir. Bir öyün altında 3 vuraq B kvadratı çıxa, A kvadrat bölək 3 yaza bilərəm. Böyle məxrəzdə də 4 dəfə 3-ün 12. Bu deyilir 12-də A kvadratı 3-ü vurub atsam eləcə 3 B kvadratı çıxa, A-nın kvadratı. Yəni həllimiz qanunu düzdür. Sadəcə olaraq cavabı, yəni varianta uyğun cavab tapmaq lazım idi. Elə uyğun olan cavab da bu bəndidir. Bu sual bu qədər. Diqqətinizə görə minnətdaram. Çalışın, paylaşın ki, hamı məlumat olsun. Gecəniz xeyir.